Əziz dostlar, 2025-in belə bir gözəl Hyundai Elantra Sel komplektasiya 2 motor. Maşın gördüyünüz kimi ön hissəsi zədəsiz. Maşın elə bir yeni maşındır. Yəni bir dənə zədəsi var, göstərəcəm indi. Bu ferində elə belə bir işi var xırda. Kosmetik işi. Maşının zədəsi 11.000 cəmi yol gedib, 11.900 cəmi maşın yol gedib, 2 motor 2025. Maşının zədəsi maşının sol sağ hissəsindədir. Ya bunu görüb özünüzü qorxutmayın. Vallah qorxutmaya ehtiyac yoxdur. Hansısa qollarından biri də əyilib, onu düzəltmək, dəyişmək lazımdır. Corolla-dakı boş şey təmirə yararlıdır ya gördüyünüz kimi. Maşının gördüyünüz kimi arxa hissəsi zədəsiz. Maşının sol hissəsi də gördüyünüz kimi zədəsiz. Maşında qapıda açarsız daxil olma, kör nöqtənin sensoru, belə bir gözəl salonu maşının, elektron monitor, LED pribor monitor, lük sanfuru, elektron əl əyləci, gördüyünüz kimi zolaq izləmə, cruise control. Yəni maşında bir çox funksiyalar mövcuddur yəni. Maşını gördüyünüz kimi vini. Kimə lazım olarsa dostlar bizlə əlaqə saxlasın. Çox gözəl qiymətə bu maşını oynayaq, udaq sizin üçün göndərək.